Hər evdə, hər mətbəxdə, xüsusilə də qış aylarında dondurulmuş, konservləşdirilmiş meyvə tərəvəzdən istifadə olunur. Mövsüm meyvə tərəvəzi saxlamağın ən asan və sadə yolu isə onu xüsusi qablaşdırıb soyucuza saxlamaqdır. Amma hamını maraqlandıran və narahat edən bir məqam var. Ev şəraitində dondurub saxladığımız bu məhsulların orqanizmə hansısa zərərləri ola bilərmi? Mütəxəssislər deyirlər ki, bəzi məhsulların dondurulması onun qida dəyərini qoruyur. Bunlara meyvə tərəvəzləri ilk öncə dondurulmadan əvvəl yumaq nəzərdə tutulmur, yumamalıyıq. Nəyə əsasən? Çünki ilk öncə bunları yusaq, belə deyək, meyvə və tərəvəzlərin, xüsusilə də gilə meyvələrin o məsamələri arasına su girmiş olacaqdır. Bunu dondurucuya qoyduqda həmin o məsamələrin arasında kristallarına çevirəcəkdir ki, bu zamanda həmin belə deyək, meyvə və tərəvəzləri defrost edərkən onların belə deyək, buz kristalları meyvə və tərəvəzlərin pomoloji quruluşunu, xüsusilə də belə deyək, görünüşünü pozmuş olacaqdır. Əsas odur ki, düzgün istifadə qaydasına əməl edilsin. Düzgün şəkildə buza açılan dondurulmuş məhsulun sağlamlığa heç bir mənfi təsiri ola bilməz. Lakin buzu əriyən məhsul qəti şəkildə yenidən dondurulmamalıdır. Onlar vitaminləri itirir və maye halında olurlar. Dondurulmuş meyvə tərəvəzi polietilen torbalarda saxlamaq tövsiyə edilir, çünki böyük konteynerlər və şüşəqablar çatlaya bilər. Dondurulduqda bunların keyfiyyətini itirməməsi üçün əvvəlcədən meyvələr uyğun şəkildə yerləşdirilməli, toplanmalı, onların üzərindəki hər hansı bir pestisid qalığı ola bilər və ya digər həşəratların qalıqları ola bilər. Bunların qarşılanmaq məqsədi ilə ilk öncə dezinfeksiya prosesinə cəlb olunur. Toplandıqdan sonra dezinfeksiya olunmuş və ya müəyyən texnologiyanın əlaqədar olaraq qabıqları soyulmaq belə deyək, proseduruna cəlb olunan meyvə tərəvəzlər isə qabıq soyulduqdan sonra verilir növbəti prosesə. Mövsümün məhsulların düzgün və sürətli dondurulması demək olar ki, tamamilə C vitaminini qoruyub saxlamağa imkan verir. Qeyd edək ki, dondurulmuş ərzaqların saxlanma müddəti 4 aydan 1 ilə kimi dəyişə bilər. Nilufər Səlim, Zahir Haşimov, Tele Səhər.